ilə təmin edilərək buraxılsınlar. Öz başına və yaxud qanunu pozaraq qaçanlardan hər birinə, milliyyətindən asılı olmayaraq öz könüllü istəyinə görə öz vətəninə qayıtmaq azadlığı verilir. Qayıtmaq istəməyənlər məcbur edilməsinlər. Bunlar hər iki tərəfdən qaçmışlara amnistiya və bağışlanma verilir. 7-ci maddə. Burada yuxarıda deyilənlərə əlavə olaraq Əli Həzrət bütün Rus imperatoru, Əli Həzrət Qacar dövlətinin şahı, Fətəli Şah Qacar buyurur ki, lazım olduqda Əli Həzrətlərin qamətgahlarına göndərilər. Onları yüksək sarayların qarşılıqlı nazirləri və elçiləri rütbələrinə onlara tapşırılmış işlərin dəyərinə uyğun qəbul etsinlər. Şəhərlərdə ticarət himayəçilik üçün qoyulmuş müvəkkillərin və konsulların 10 nəfərdən artıq məiyyəti olmasın və onlar vəkil edilmiş məmurlar kimi vəzifələrinin layiqli hörmət və şərafətə malik olmalıdırlar. Bir də əmmamə üzrə onların bundan sonra nəinki incitmək olmaz. Hətta inciklik olarsa təqdim edildikdən sonra hər iki tərəfin təbələrini ədalətlə mühakimə etmək, incidilmişləri mürfətlə razı salmaq gərəkir. 8-ci maddə Əli Həzrətlərin öz hökumətlərinin, yaxın hökumətləri tərəfindən təyin edilmiş sərhəd rəislərindən alınmış, onların həqiqi tacirlər və Rusiya və ya Qacar dövlətinin təbələri olduğunu təsdiq etmək, yazılı sənədlərə malik təbələri arasında ticarət əlaqələrinə gəldikdə isə saziş bağlayan hər iki tərəf dövlətə quru yolla və dənizlə sərbəst gəlməyə, orada nə qədər istəyirsə yaşamağa, tacirlər göndərməyə, hər cür gecikdirilmədən oradan çıxıb getməyə, Rusiya imperatorluğuna mənsub olan yerlərdən Azərbaycan dövlətinə gətirilən, Azərbaycan Qacar dövlətinə gətirilən və qarşılıqlı olaraq Azərbaycandan ora aparılan malların satılmasına və başqa mallarla dəyişdirilməsinə icazə veriləcək. Hər ikisi yüksək dövlətin tacirləri arasında baş verə biləcək mübahisələrə və onların vəzifələrə və s. bağlı şikayətlərin aidi qayda üzrə baxılması konsula, müvəkkilə onlara olmadıqda isə yerli rəisə tapşırılsın. Onlar xahişləri tam ədədlə baxmalı, özlərinə haqq təminat verməli və yaxud da bununla lazım şəxslərin vasitəsilə tələb etməli və onların incidilməsinə, sıxışdırılmasına qəti yol verilməməlidir. 9-cu maddədə Rus tacirlərinin Azərbaycan şəhərlərinə və limanlara gətirdikləri mallar üçün 105%-dən çox gömrük alınmasın. Həmin tacirlər bu mallar hara gətirilirsə geçsinlər. 10-cu maddə. Malları müqavilə ilə bağlamış hər iki dövlətin sahillərinə, limanlarına və quru yolla sərhəd şəhərlərinə gətirildikdən sonra qarşılıqlı surətdə tacirlərə nəzarət altında olduqları gömrük hakimlərinə və iltizamçılarına icazə almadan öz mallarını satma və başqa malları satın, yaxud dəyişməklə almaq azadlığı verilir ki, ticarət maneəsiz dövrədə olsun. 11-ci maddə. Yüksək dövlətin müvəkkilləri qarşılıq sürətdə təxirə salınmadan bütün yerlərə haqqında lazımı xəbər və hər yerdə hərbi əməliyyatların dayandırılması barəsində əmirlər göndərsin. Keçək Türkmənçay müqaviləsinə. Türkmənçay müqaviləsi 1828-ci il Təbriz yaxınlığında Qacar dövləti ilə Çar Rusiyası arasında imzalanan müqavilədir. Müqavilənin şərtlərini oxumaq istəyirəm. Birinci maddədə bütün Rus İmperator həzrətləri və Azərbaycan şahları həzrətləri arasında onların vərəsələri və taxtacın varisləri, onların dövlətləri və qarşılıq surətdə təbələri arasında bundan sonra əbədi sülh, dostluq və tam razılıq olacaq. İkinci maddə. Bütün Rus İmperator həzrətləri və Azərbaycan şah həzrətləri hörmətlə qəbul edilir ki, razılığa gələn yüksək tərəflər arasında baş vermiş xoşbəlikdən qurtarmış savaşı ilə Gülüstan traktatı ilə qüvvəsi üzrə qarşılıqlı təahhüdlər başa çatmışdır. Və bu traktat əsasında yaxın və uzaq gələcəyə sülh və dostluq münasibətləri qurmalı, təsdiq etməli və şərtlər və qərarlarla əvəz etməyi zəruri hesab edir. Üçüncü maddə. Azərbaycan Şah Həzrətləri öz adından, öz vərəsələri və varisləri adından Arazın o tayı, bu tay üzrə İrəvan xanlığı, Naxçıvan xanlığı Rusiya imperiyasının tam mülkiyyətinə güzəştə edilsin. 4-cü maddə. Müqavilədə qoşulan yüksək tərəflərin razılığı ilə hər iki dövlət arasında sərhədlər hüduda nəzərə alsın. Osmanlı torpaqların ucundakı kiçik Ağrıdan zirvəsindən Aralda düz istiqamətə doğru ən yaxın nöqtədən başlayaraq o dağların zirvəsinə keçsin. 5-ci maddə Azərbaycan şahı bütün Rusiya imperator həzrətlərinə öz səmimi dostluğuna sübut olaraq bu maddə ilə öz adından və öz vərəsələri ilə
Qacar dövlətinin taxtacının varisləri adından göstərilən sərhəd xətti arasında Qafqaz sıra dağları və Xəzər dənizi arasında yerləşən bütün torpaqların və bütün adaların bununla bərabər həmin məmləkətlərdə yaşayan bütün köçəri və başqa xalqların əbədi zamanına dək Rus imperiyasına məxsus olduğu təntənələrlə tanınsın. 6-cı maddə Qacar dövləti həzrətləri ilə hər iki dövlət arasında yaranmış savaş Rus imperiyasına vurulmuş xeyli ziyanı və Rusiya təbələrinin düşər olduğu qurbanlara və itkiyə hörmət əlaməti olaraq əvəzini pul təzminatı ilə ödəməyə öhdəsinə götürsün. 7-ci maddə Qacar həzrətləri ilə oğlu Şahzadə Abbas Mirzə Qacarın öz vərəsəsi taxtacı varisi ilə təyin etmə ittifadına bulunan kimi Rusiyanın imperator həzrətləri ilə Azərbaycan Şah həzrətlərinin öz dostluq münasibətlərini və varislik qaydasının təsdiqinə kömək etmək arzusunu açıq-açıq sübut etməkdən ötürü Şahzadə Abbas Mirzə həzrətlərinin simasında Azərbaycan taxtacının vərəsəsi və varisini taxta çıxmasından sonra dövlətin qanuni hökmdarı hesab etməyə öhdəsinə götürsün. 8-ci maddə Rus tacir gəmilərinin Xəzər dənizində azad üzmək və bununla bərabər yaxınlaşma hüququ verilsin. 9-cu maddə bütün Rus imperator həzrətləri ilə Azərbaycan şah həzrətləri hər vasitə ilə xoşbəxtliklə bərpa olmuş sülh dostluğu bərqərar etməyi arzulayır. 10-cu maddə bütün Rus imperatoru ilə Qacar dövləti arasında imzalanan ticarət əlaqələrinin bərpa olunması və genişlənməsini sülh bərqərar olmasının ən başlıca xeyirxah nəticəsi sayılsın. 11-ci maddə qarşılıqlı surətdə bütün tələbləri və savaşla dayandırılmış başqa işlər sülh bağlandıqdan sonra ədalətlə bərpa olmalıdır. 12-ci maddə barışığa gələn yüksək tərəflər təbələrin xeyri üçün özlərinin tüm razılığı ilə qarşılıqlı surətdə qərar alsın. Lakin Rus imperator həzrətləri adəti olduğuna görə keçmiş İrəvan xanı Hüseyn xan və onun qardaşı Həsən xan, keçmiş Naxçıvan xanı Kərim xanın iltifatlı sərəncamından kənar edilsin. 13-cü maddə 14-cü maddə də demək olar ki, bu maddələrin davamıdır. 14-cü maddədə deyilir ki, Rus hökumətinin ad-bad göstərdiyi Araz çayının, Urmiya gölünün, Cagatu çayının və Qızıluzən çayının Xəzər dənizinə töküldüyü yer arasında yaratdığı hüdudların öz torpaqlarında olmasını qadağan edilsin. 15-ci maddə Şah həzrətlərinin sakitliyini yaratmaq üçün Azərbaycan adlanan vilayətin bütün əhalisinə və məmurlara büsbütün tam bağışlanma əta edir. 16-cı maddə müvəkkillər və sülh müqaviləsi imzalandıqdan sonra qarşılıq sürətdə təxirə salınmadan bu hərbi əməliyyatların kəsilməsi haqqında bütün yerlərə xəbəri və lazımı fərman göstərilməlidir. Fevralın 10-da 1828-ci ildə Türkmənçay müqaviləsi imzalanmışdır. Müharibənin bitməsi ilə müqavilənin imzalanmasından sonra Qacar dövlətin Rusiyanın əleyhinə afava güclənmişdir. 1829-cu ildə 11 fevralında qəzəbli kütlə Tehrandakı Rusiya səfirliyinə hücum edərək hamını qətli etirmişdir. Qətli etirənlər içərisində Rusiyanın İran Azər dövlətindəki səfiri Aleksandr Qırbayedov idi. Qırbayedov Türkmənçay müqaviləsi imzalanmasına aktiv şəkildə iştirak etməklə yanaşı Rus dramaturqu olmuşdur. Türkmənçay müqaviləsi və Gülüstan müqaviləsinin əsas ağırlı məqamlardan biri Azərbaycanın İravan xanlığının, Qacar dövlətinin sərhədində olmayan Naxçıvan xanlığının və Qarabağ xanlığının ərazisinə ermənilərin, Naxçıvan xanlığı ərazisinə ermənilərin köçürülməsi olmuşdur. Keçək Xankəndi məsələsinə. Xankəndi 1991-ci ilin dekabrın 26-sında Ermənistan və Rusiya silahlı qüvvələri tərəfindən işğal olunmuş ərazi olub. Bildiyiniz kimi bu ərazi 1828 və 1813-cü il Gülüstan və Türkmənçay müqaviləsi əsasında bu ərazilər tamamilə Rus qarnizonlarının nəzarətinə keçmişdir. Və bu ərazidə yaşayan əhalinin böyük bir hissəsi erməniləşdirilmişdir və şəhərin adı 1923-cü ildə təbii ki, Stepanakert adlandırılmışdır. O cümlədən 1992-ci ilin mayın 18-də Laçın dəhlizi 1992-ci ilin fevral ayının 25-də 26-da keçən gecə Xocalı şəhəri, 1993-cü ilin iyul ayının 15-də isə Ağdərə şəhəri Rusiya silahlı qüvvələri və Ermənistan silahlı qüvvələri tərəfindən işğala məruz qalmışdır.
Mən buradan həmin o siyasətçilərə demək istəyirəm ki, Azərbaycanın torpaqlarını işğal eləyən Rusiya imperiyası məhz bu sənədlər